Hər biriniz hörmətli müəllimlər, bu video izahımızda MHŞM 2023 test bankında funksiyalar və qrafiklər testi olsun. Gəlin bərabər şəkildə izahlarına baxaq. Birinci sualda nə deyilir? Birinci sual deyilir ki, kaplanometrin hansı qiymətində funksiyanın qrafiki oyuncaqla paralel olur. Biz bilirik ki, funksiyanın qrafiki oyuncaqla paralel olması üçün, diqqətlə baxın, bu OX oxudur, bax bu OX oxudur, düzdür. OX'dan paralel olmazsa bu sabit funksiya olmalıdır. Yəni Y bərabər tərazı bir A şəklində bir funksiya olmalıdır. Yəni bu xətti funksiya olmalı deyil. K-nı deməli mən hansı qiymətini verməliyəm? 0 qiymətini versəm, Y bərabər mənfi 4 olar. Baxın, mənfi 4 gəldi. Nədə hardan keçdi? Mənfi 4-dən gəlib keçdi. Y bərabər mənfi 4 funksiyası. Bir doğru cavab olur, C variantı. İkinci sual. Funksiyanın tərs funksiyasını tapın. Y bərabər x plus kök altında 3 bölək x minus 2. İstənilən funksiyanın tərs funksiyasını tapmaq üçün x və y-nin yerini dəyişmək lazımdır. Dəyişdirək. X bərabər y plus kök altında 3, y minus 2. Çarpaz vursam, x, y minus 2, x bərabər y plus kök altında 3. Y-lər keçsin bir tərəfə. Bərabər 2x plus kök altında 3. Buradan y-i ortak vuruq kimi çıxarsam x minus 1. 2x plus kök altında 3. Buradan y-i tapsam 2x plus kök altında 3 bölünsün. X minus 1. Doğru cavab olur. 2 B variantı. Üçüncü sual. Ədəd oxunda azalan funksiyadır deyil. Bir dəqiqə. Azalan funksiyadır. Aşağıdakı hansılar ən böyükdür? Azalan funksiyada ən böyüsü olursa ən kiçik götürmək lazım. Burada da ən kiçik mənfi 4. Çünki bu 7-dən təqribən 2,3 çıxır. Bu 6-dır. Bu mənfi, kökətdə 5-dən mənfi 2,1 çıxır. Bu da 6 tam, məsələn, neçəsə 3-də 1-dir. Burada kiçik mənfi 4 olduğuna görə azalan funksiyada ən böyük olur f mənfi 4. Davam edək 4-cü sual. Funksiyanın qiymətlər çoxluğunu tapın. Deməli, birinci halda biz bunu vurub atmalıyıq. Bu şəkildə saxlamaq olmaz. Y bərabər kökün altında mənfi x kvadratı üstə gələk 20x düzdür. Mənfi x kvadratı plus 22. Deməli, əgər kök altı ifadədə bir x-in kvadratının əmsalı, x kvadratının əmsalı mənfisi qiymətlər çoxluğu olacaq. Sıfırdan kök altında n-ə qədər. Bax, belə. İndi n tapam. N bərabər mənfi b kvadrat minus 4ac bölək 4ad üstü ilə hesablanır. Mənfi b kvadratı 20-nin kvadratı bölünsün. Mənfi 4, bu da bərabər müsbət 100. Kökün altına salsam 10 çıxır. Deməli, qiymətlər çoxluğu 0, 10. Doğru cavab oldu. 4, E variantı. 5-ci sual funksiyalardan hansı cüt funksiyadır? Cüt funksiya olması üçün biz deməli cüt funksiya qaydası necə idi? F mənfi x bərabərdir. Fx şəklindəki funksiyalar cüt funksiyalar. Bunlar cütdürsə tək funksiyalar f mənfi x bərabər mənfi fx şəklində yazıla bilən funksiyalardır. Baxaq indi. Əgər mən burada kök altı ifadə edim, mənfi verə bilmərəm, bu gedər. Düzdürmü? Amma burada, baxın, kök altı ifadə olsa belə modulda ikisi. Mən mənfi versəm belə modulda müsbət çıxır. X-in kvadratı mənfi versəm belə həmişə müsbət ədəddir. Ona görə doğru cavab olur. 5, A variantı. 6-cı sual funksiyanın qiymətlər çoxluğunu tapın. Y bərabər x plus 6, 2 minus x vurub açıq bərabərdir. 2x minus x kvadratı üstə gələk 12 minus 6x bərabərdir. Mənfi x-in kvadratı minus 4x plus 12. Mənfi mörtəzə xalini çıxarsam, mənfi x kvadrat plus 4x minus 12 bərabər. Bizə nə verir bu? Mənfi x plus 2-nin mörtəzə kvadratı 4 minus 16. Mənfiyə də vurub atsaq, plus 16 verər bizə. Plus 16, bax belə. İndi funksiyanın qiymətlər çoxluq. Kvadratını ala biləcəyi ən kiçik qiymət 0-dır. Belə deyək də, qarşıda sadəcə bir mənfi olduğuna görə mənfi sonsuzluq 16. Doğru cavab oldu. 6 A variantı. 7-ci sual. Funksiyanın sıfırlarının 4 və 2 olduğunu bilərək funksiyanın qiymətlər çoxluğunu tapın deyir. Fx bərabər x kvadrat üstə gələk bx plus c. Sıfırlar 4 və 2-dir isə bunu yazaram ki, x plus x kvadratın əmsalı 1-dir. Və burada a əmsalını yazmağa ehtiyac yoxdur. X minus 4, x minus 2. Vurub açaq. X-in kvadratı minus 6x plus 8. Tam kvadratı ayırsam x minus 3 mörtəzə kvadratı minus 1. Getdi. Deməli, mənfi 1, müsbət sonsuzluq. Düz olmadı mı? Aha, mənfi müsbət sonsuzluq. Bəli. Mənfi 1 də daxildir. Burada nə yazıblar bəs? Burada ümumiyyətlə cavab yoxdur. Qoy, baxaq görə cavab necə verilib. Burada mənfi 9 müsbət sonsuzluq verib. Yox, amma mənfi 1 müsbət sonsuzluq olmalıdır da. Müsbət 9-dan, hə, cavab bu şəkildə olmalıdır. Ola bilsin ki, cavabda səhv düşüb. 8-ci sual, funksiyanın qrafikin kəsişmə nöqtəsinin koordinatlarını tapın. Bərabərləşdir. Ümumiyyətlə, kəsişmə dedikdə, funksiya növü nə olursa olsun, mütləq bərabərləşdirmək lazımdır. Kvadratda yüksəldə x-3 bərabərdir.
4x'in kvadratı minus 14, 28x plus 49. Buradan 4x'in kvadratı minus 29x plus 52 beraber 0. Ve diskriminantı hesablasak 9'a beraberdir. Buradan x1 beraberdir 29. Üstüne gelip 3 bölünsün 8 beraber 32'nin 8'e bölsek 4. Demek ki 4 kıymet versem, bak 4 kıymetini getirip burada yerine koysam etkilir 1. 4 ve 1 olur, 1 de olacak. x2 beraber de 29'dan 3 çıxanda 26 bölü 8. 2 ixtisar geçsə 4'de 13. Yani 3 tam 4'de 1. Getirip yerine koysam 4'de 13 vur 2, 2'de 13. 2'de 13, minus 7 beraber de mənfi 2'de 1. Deməli bir dəfə də olacaq 3 tam 4'de 1 ilə mənfi 2'de 1. Doğru cevab olur 8 C variantı. Tələsməyək. C variantından əlavə görək bu kök altı ifadə var. Mən elə bir 2x minus 7-də qoydum. Görək kök altı ifadə ödəyirmi? Diqqətli olaq. Kök altı 2x minus 3-ə baxaq tez. 3 tam 4-də 1 qiymətin yerinə qoysam x-in ödəyir. 3 tam 4-də 1 qiymətin yerinə qoyanda bunda mənfi 2-də 1 alınır. Burada. Amma burada 3 tam 4-də 1-dən 3 çıxanda 4-də 1 müsbət 2-də 1 alınır. Baxın, olmadı. Hər ikisində eyni qiymət alınmalıdır. Ona görə də 3 tam 4-də 1 qiyməti ödəmir. Deyəcəyik ki, 8 doğru cavab olur. A variantı. 9-cu sual. Sual 9. Çox maraqlı bir sual idi. Sual 9. Birində mənfi, birində müsbət alındığına görə olmaz. Hər ikisində elə bir ikisinin qiymətlərini tapıb yerinə qoyanda funksiyalar kəsişirsə eyni qiymət almalıdır y-də. Ona görə yəni həmin 3 tam 4-də 1 qiyməti ödəmir. Sual 9. F 2x minus 3 beraber x kvadratı minus 6x plus 4 verip olarsa F5'i tapın. F5'i tapmak için bak bu funksiyanın birinci 5'e beraber olması için ben x'e 4 veririm. X beraber 4 kıymet verende F 2 defa 4'ün 8, 8'in üstünde 5 beraber 4'ün kvadratı minus 6 bırak 4 plus 4. 16'ın üstüne 4 gelirim. 20 minus 24 beraber menfi 4. Doğru cevap olur. 9 B variantı. 10'uncu sual. Funksiyanın grafikin simmetri yoxunun tənliyini tapın. Simmetri yoxunun tənliyi təpə nöqtəsidir. İkisidir, yəni M-dir. Mən bunu yazaram ki, 2x minus... bir dəqiqə. 4, 6. 2x minus 6-nın mürtəzə kvadratı. Digər tərəf mən artıq maraqlı deyil. Yəni, o tərəf artıq əziyyət çəkmirəm. Bax, bu ifadən 0 lazımdır. X bərabərdir. 2x minus 6 bərabər 0. X bərabərdir. 3. Doğru cavab olur. 10 Y variantı. 11-ci sual. F, J, X bərabərdir. 5x minus 2 bölünsün X plus 4. J-nin tərs funksiyasında, yəni əgər 2 qiymətində 6 alırsa, onda funksiya özü 6 qiymətində 2 alacaq. Bu tərs funksiyanın belə bir xassəsidir. 6 qiymətində 2 alır. Onu gətirib əgər mən burada X-ə 6 versəm, X-ə 6 versəm. F2-ni soruşur da bizdən. F2-ni tapmaq üçün deməli, mən x-in neçə qiymət vermişəm? Bax, f2-ni tapmaq üçün burada nə olsun ki, burada 2 yazıb? Çaşarsınız, x-ə 2 qiymət verəsiniz? Xeyr. Çünki biz burada x-ə ümumiyyətlə birinci hansı qiymət vermişik? 6 qiymət vermişik. 6. Deməli, mən j, bax, belə yazacağım da. F, j, 6. Deməli, x-ə 6 qiymət versəm, 5 vuraq 6 minus 2 bölünsün, 6 üstə gələk 4 bərabərdir. 2 tam onda 8, 28 ona bölərik. J6, J6 nəyə bərabər? 2-yə bərabər. Deməli, F2 nəyə bərabər oldu? 2 tam onda 8-ə bərabər olmuş oldu. 11 doğru cavab oldu. B variantı. Davam edək növbəti suallar ilə. Sual 12. Funksiyanın qiymətlər çoxluğunu tapın. Bax, bu funksiyada biz nə görürük? Bu funksiya, belə deyim, kəsr şəklində verilmiş bir funksiyadır. Bu tipdə funksiyanın qiymətlər çoxluğunu tapanda tərsin təyin oblasını tapmaq yadınızdan çıxmasın. Bu, y bərabər 2 plus x bölünsün 2 minus x şəklində verilmiş bir funksiyadır. Bunun gəlin biz tərsini tapaq. X bərabər 2 plus y, 2 minus y çarpaz vursam, 2x minus xy bərabər 2 plus y. Buradan y plus xy bərabərdir 2x minus 2. Y-i çıxarsam 1 plus x eləyir, 2x minus 2, y bərabər 2x minus 2 bölünsün 1 plus x, düzümü? Bu funksiyanın təyin olması təbii ki, təyin olmasını tapsam, x plus 1 fərqli olmalı sıfırdan, x fərqli olmalı mənfi 1-dən. Deməli, onda bu funksiyanın qiymətlər çoxluğu, mənfi sonsuzluq, mənfi 1 birləşir, mənfi 1 müsbət sonsuzluq. Yəni, bu funksiya mənfi 1 qiymətini ala bilməz. Gəlin bir dənə maraq üçün yoxlayaq, görək. Bu funksiya mənfi bir qiymətini ala bilərmi? Çarpaz vursam, yəni 2 plus x bölünsün 2 minus x plus 1 bərabər 0. 2 minus x ortak məxrəz gətirəm. 2 plus x plus 2
Minus x bərabər 0. Bunlar getdi. 4 bölünsün 2 minus x bərabər 0. Deməli ki, kəsrin 0-a bərabər olması üçün sürət 0 olmalıdır. Amma sürətlər hansı bir rəqəm var ki, bu da mümkün deyil. Görürsünüzmü? Ona görə mənfi qiymətini ala bilmir. Doğru cavab olur 12 E variantı. 13-cü sual, sual 13. Funksiyanın təyin obasının daxil olan tam ədədlərin sayını tapın. Y bərabər kökün altında 1 minus, kökün altında 3 minus, kök altında 2. İndi baxa, birinci halda 2 sıfırdan böyük bərabər olmalıdır. Bu 1. İkinci halda 3 minus kök altında 2 sıfırdan böyük bərabər olmalıdır. Kök altında 2 kiçik bərabər olmalıdır 3-dən. 2 kiçik bərabər olmalıdır 9-dan. Bir də 1 minus kökün altında 3 minus kök altında 2 böyük bərabər olmalı 0-dan. Kökün altında 3 minus kök altında 2 kiçik bərabər olmalıdır 1-dən. 3 minus kök altında 2 kiçik bərabər olmalıdır 1-dən. Kökün altında 2 böyük bərabər olmalıdır 2-dən, 2 də böyük bərabər olmalı 4-dən. Deməli 0-dan böyük bərabər, 4-dən böyük bərabər, 9-dan kiçik bərabər. 4 ilə 9 arasında yerləşməlidir. 9 minus 4 plus 1 bərabər 5, 6. Doğru cavab olur. 13 B variantı. Sual 14. Parametrin neçə tam qiymətində funksiyanın təyin oblasıdır. Mənfi sonsuzluq, müsbət sonsuzluq arasındadır. Deməli, x-in üstü 4 plus 12 minus a-nın kvadratı minus a. Baxın, bu ifadə müsbət, yəni 0-dan böyük bərabər olmalıdır ki, kök altı ifadə həmişə müsbət etsin. Yəni, 12 minus a kvadratı minus a böyük bərabər 0. Mənfiyə bölsəm, a kvadratı plus a minus 12 kiçik bərabər 0. Diskriminant həmişə mənfi olması üçün diskriminant 0-dan kiçik bərabər olmalıdır. D bərabərdir. Vurğularını ayırsam, a plus 4, a minus 3 kiçik bərabər 0. Düzdür mü? Mənfi 4 ilə müsbət 3 aralığı. 4 versəm, müsbət, mənfi, müsbət. Bizə lazımdır, mənfi aralıq olacaq. Mənfi 4 ilə 3 aralığı. Deməli, 3 minus mənfi 4 plus 1 bərabər 8. Doğru cavab olur 14 C variantı. Sual 15. M parametrinin hansı qiymətlərində funksiyanın qiyməti heç bir x üçün mənfi deyil. Yəni, baxaq. M üstə gələk 4 x-in kvadratı minus 2, M minus 2 x üstə gələk 3. Mənfi deyil. Bu deməkdir ki, yəni, müsbət olsun. Böyük bərabər 0 olsun. 0-dan böyük bərabər olması üçün həmişə A misalı, yəni A x kvadrat üstə gələk B x plus C-dən söhbət gedir. Kvadrat 3 ədildən. A 0-dan böyük olmalıdır. Diskriminant 0-dan kiçik bərabər olmalıdır. İndi, deməli, M plus 4 0-dan böyük olmalıdır. M böyük olmalıdır. M böyük olmalıdır. Mənfi 4-dən. Bu birinci həll. İkinci həll də diskriminant 0-dan kiçik bərabər olmalıdır. Diskriminant tapaq. 2-nin kvadratı 4 vuraq. M kvadratı, bax, bunun kvadratı minus 4M plus 4. Minus 4 AC. Minus 12 vuraq. M plus 4. Kiçik bərabər 0. Açaq. 4M kvadratı minus 16M üstə gələk. 16 minus 12M minus 48. Kiçik bərabər 0. 4M kvadratı 16 12 minus 28M. Minus 32. Kiçik bərabər 0. 4-də bölək. M kvadratı minus 7M minus 8 kiçik bərabər 0. Vurğularını ayıram. M minus 8, M plus 1 kiçik bərabər 0. Düzdür mü? Sıfırları deməli, intervallara bölsək, mənfi 1 ilə müsbət 8. 9 qiymət versəm, müsbət, mənfi, müsbət. Bizə hansı aralıq lazımdır? Mənfi aralıq. Mənfi 1, 8. Doğru cavab olur. 15 E variantı. 16-cı sual. Sualın 6. Deməli, nə deyil? 16-cı sualda. Fx bərabər x 4 plus 3. Sonra j x bərabərdir. Kök altında x olarsa. Baxın. F, j, j x-i tapın deyir. Əvvəlcə, j-də rəyə gətirib özünü qoysam. Bax, bu ifadəni taparam da. Olacaq. J, j x-i tapım əvvəlcə. Kök altında. Kök altında x. Bax, belə. Bu getdi. Sonra F-də gətirib bunun yerinə. Bu da eləyir. Elə bir 4-ün üzərində kök altında x edir də. Gətirib sonra bunu F-də yerinə qoysam. 4-ün üzərində kök altında x-in üstü 4 üstə gələk 3. Sonra bunlar da bir-birinə aparır. Qalır x plus 3. Doğru cavab olur. 16 D variantı. 17-ci sual. K parametrinin hansı qiymətində funksiyanın ən böyük qiyməti K plus 8 olar. Fx bərabərdir. Mənfi x-in kvadratı minus 6x plus 3k minus 5. Ən böyük qiymətindən söhbət gedirsə. Bunu mən belə yazaram da. Mənfini çıxartdım. X-in kvadratı plus 6x minus 3k plus 5 minus 3k bərabərdir. Mənfi x plus 3-ün mərtəzə kvadratı minus 9 plus 5 minus 3k. Mənfini atsam, mənfi x plus 3-ün mərtəzə kvadratı plus 4 plus 3k olmuş oldu. Ən böyük qiymət burada, bax, bu olur. Amma nəyə bərabər olsun deyir? K plus 8 olar. Deməli,
4 plus 3 K'nı K plus 8'e beraber edirəm. Buradan 2K beraber 4, K beraber 2. Doğru cevab olur 17 A variantı. Sual 18. Kvadratik funksiyanın təpə nöqtəsinin koordinatını tapın. Əgər funksiya kvadratik funksiyası deməli ikisinin qüvvəti 2 olmalıdır. 5K minus 6 bölü 2 beraber 2. 5K beraber 10. K beraber 2 olmalı. Deməli, x'in kvadratı minus 3 2 oranında 6 minus 4 x minus 12. Yazaram bunu x minus 2'nin mötəzə kvadratı minus 16. Təpə nöqtəsinin koordinatları müsbət 2 ilə mənfi 16. Doğru cevab oldu 18. C variantı. Sual 19. Nə deyilir? Funksiyasının ən böyük qiyməti 5'dir və bu qiymət x beraber 3 olduqda alır. P2 hasını tapın. Y beraber mənfi x kvadrat üstüne gelerek px plus q verir bize. Ve deyir ki, en büyük kıymet 5'dir. Bu kıymet x beraber 3 olduqda alır. Yani x minus 3'ün mənfisi ile kvadratı üstüne gelerek 5. Bu böyle. Şimdi bunu açalım. Mənfi x'in kvadratı üstüne gelerek 6 kez minus 9 plus 5 beraberdi. Mənfi x kvadratı üstüne gelerek 6 kez minus 4. P beraberdi buradan 6. Q beraber mənfi 4. PQ hasını soruşursa mənfi 24. Doğru cevab olur. 19 E variantı ve 20. sual. Fx beraberdi. Deməli funksiya verir, funksiyanı yazmıram. F1, F2 vs. F10 hasını tapın. Baxaq. Bir qiymətində F1'i hesablayıram. Bir qiyməti altdan kiçik beraber qiymətlərdə. 8 minus 1 beraber 7. Sonra 2 qiymətində. 2 qiymətində neçə alır? 8 minus 2 beraber 6. 3 qiymətində neçə alır? 8 minus 3 beraber 5. F4, 4'da neçə alır? 4, F5'da alır 3, F6'da alır, artıq F6'ını burada koymalıyam. 1 bölünsün 2, F7'de 1 bölünsün 3, F8'de 1 bölünsün 4, F9'da 1 bölünsün 5, F10'da 1 bölü 6. Baxın, 6, 6'da 1, 5, 5'de 1, 4, 4'de 1. 3, 3'de 1. Hamısı gedir. Qaldı burada bir dənə 7 ilə 2'de 1. 7'ni də 2'de 1'e vursam 3 tam 10'da 5. Doğru cevab olur. 20 A variantı.